Əziz zirvə iştirakçıları, media nümayəndələri, hər birinizi salamlayıram və təşəkkür edirəm vaxt ayırdığınız bu tədbir üçün. Tədbirimiz bir neçə əlamətdar hadisə ilə bağlıdır. İlk növbədə Ulu Öndərin anadan olmasının 102-ci ili ilə bağlı. Eyni zamanda Cənab Prezident sərəncamı ilə elan olunmuş Konstitusiya və Suverenlik ili münasibəti ilə təşkil olunubdur. Bilirsiniz, asan xidmət özü Cənab Prezidentin şəxsi təşəbbüsü əsasında qurulmuş bir sistemdir, bir konsepsiyadır. Eyni zamanda da dövlət xidmətləri, dövlət idarəetməsi sahəsində bir islahat edilir. Və onun bu 12 il ərzində siyasi iradəsi ilə bu islahat uğurla aparıla bildi və nəinki ölkə daxilində, həm də ölkə xaricində beynəlxalq miqyasda öz qiymətini aldı. Azərbaycanın intellektual məhsulu və brendi kimi tanınıbdır. Bugün fəxrlə, qürurla qeyd edə bilərəm ki, 25 ölkədə asan xidmət modeli tətbiq edilir. Asan xidmət modelinin tətbiqi ilə bağlı müqavilələr imzalanıbdır. Eyni zamanda 5 beynəlxalq təşkilatla bu istiqamətdə həmin təşkilatlara üzv olan ölkələrdə asan modelinin tətbiqi ilə bağlı müqavilələrimiz var və 5 ölkədə artıq asan xidmət mərkəzləri əsasında xidmət mərkəzləri fəaliyyətdədir hal-hazırda. Və bu konsepsiyanın, asan xidmət modelinin uğurunun əsası əlbəttə qeyd etdiyim kimi Cənab Prezidentin siyasi iradəsi olur. Çünki bu bir islahatdır. İslahat isə təbii ki, siyasi iradə tələb edir. Bir çox ölkələr var ki, asan modelini öyrənmək istəyirlər, çox bəyənirlər, amma sonra əməkdaşlıq dərinləşdikcə hiss edilir ki, tamamilə o ölkədə bir iradə çatışmazlığına görə bu modeli uğurla tətbiq edə bilmirlər və ya hansısa bir mərhələdə saxlayırlar. Və belə bir hallar bir çox ölkələrdə baş verə bilir və əlbəttə bizdə də baş verə bilərdi, amma bu olmadı çünki Cənab Prezidentin iradəsi digər sahələrdə aparılan islahatlar kimi bu sahədə aparılan islahatın uğurla həyata keçirilməsinin başlıca səbəbi oldu. Eyni zamanda bunun uğurla davam etdirilməsinin bir neçə açarları var ki, onlardan biri də artıq bir institut olaraq formalaşmış təlim, Asanın təlim komponentidir. Asan yeni yarananda onun ayrıca bir təlim sektoru yaradıldı. Hansı ki, Asanda işləyən, çalışan bütün dövlət orqanları əməkdaşları, həm Asan öz əməkdaşları il ərzində mütəmadi burada bir çox təlimlərə cəlb olunurdular. Əsas məqsəd də qarşımıza qoyulan vəzifənin icrası idi, yəni vətəndaş məmnunluğunun təmin edilməsi idi. Vətəndaş məmnunluğu təkcə xidmətin şəffaf və sıfır bürokratiya ilə həyata keçirilməsi deyil, eyni zamanda vətəndaşla məmur arasındakı münasibətlərin davranış modelindən asılıdır və uğurlu davranış modeli üçün də əməkdaşların mütəmadi təlimlərə cəlb olunması əsas şərtlərdən biridir. Və beləliklə bu yola çıxıldı. Artıq bir müddət sonra Asan İnnovativ İnkişaf Mərkəzi, bizim təlim mərkəzi fəaliyyətə başladır. Bu da həm digər həmkar təşkilatlar tərəfindən, dövlət orqanları tərəfindən, həm özəl şirkətlər tərəfindən edilən müraciətlərin əsasında yaradıldı. Belə ki, vətəndaşla münasibətlərdə, vətəndaş məmnuniyyətinin təmin olunması istiqamətində Asanın təlim təcrübəsi artıq həm də digər təşkilatlarda öyrədilməyə başladı. Həm də artıq başqa ölkələrə ixrac etdikcə həmin ölkələrin dövlət qulluqçularına Asan İnnovativ İnkişaf Mərkəzi tərəfindən xüsusi təlimlər təşkil olunur. Təlimlər əlbəttə çox şaxəlidir, amma ən çox müraciət olunan adətən idarəetmə ilə bağlı təlimlər olur. Və bugün biz elə şəhərimizin küçələrində də gəzərkən çox tez-tez rastlaşa bilərik liderlik kursları, liderlik məktəbi və s. Hansı ki, orada idarəetmə ilə bağlı təlimlər keçirilir. Və biz adətən idarəetmə ilə bağlı, liderliklə bağlı mövzulara toxunanda hansısa filosofun və ya hansısa xarici ölkənin dövlət və ya ictimai xadiminin statlarına istinad edirik, onların hansısa bir təcrübəsinə baxmağa çalışırıq. Amma unutmuruq və unutmamalıyıq ki, ən böyük liderlik və idarəetmə təcrübəsi Azərbaycanın özündə bizim şahidi olduğumuz və həyatımızın bir hissəsi olan
Ulu Öndər məktəbi və onun layiqli davamçısı İlham Əliyevin idarəetmə məktəbidir. Yəni bu bizim həm real həyatımızda hiss etdiyimiz, gördüyümüz və bu gün də davam edən proseslərin içində olduğumuz böyük bir idarəetmə məktəbidir. Və nəyə görə biz bu idarəetmə məktəbinin ayrı-ayrı komponentlərini təlim mövzusu etməyək və idarəetmə ilə bağlı menecerlərə, idarəetmə ilə məşğul olan insanlara sırf bizim milli idarəetmə məktəbi olan Ulu Öndər məktəbi tədris olunmasın, tədqiq olunmasın və təlimlərdə istifadə olunmasın. Ona görə bu istiqamətdə yola çıxıldı və zirvə marafonu deyərkən əsasən də həmkarımızın da qeyd etdiyi kimi əsas məqsəd bu il biz suverenliyimizin 5 illiyini artıq qeyd edirik. Ərazi bütövlüyümüz təmin olundu və bu suverenliyin təmin olunmasında son sözü Azərbaycan ordusu dedi Ali Baş Komandanın rəhbərliyi ilə. Amma ordunun o sözü deməsi üçün hansı idarəetmə prosesləri baş veribdir? Ölkə rəhbəri hansı strateji idarəetmə ilə, strateji vizyonla bu prosesə gətirib çıxardıbdır? Bu çox öyrəniləsi, tədqiq ediləsi böyük bir, geniş bir mövzudur və biz də bu zirvə marafonu çərçivəsində az da olsa, kiçik də olsa bu yolu tədqiq edəcəyik və bu marafona qoşulan həmkarlarımız, menecerlər, idarəetmə mənsublarına bu sahədə tədris ediləcəkdir. Mən xatırlayıram ki, 10-12 yaşında olanda bu aeroport şosesində Ulu Öndərin bir statı var idi. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Bəlkə çoxlarınız da görmüşük. Və o zaman düşündürücü sualdır, iqtisadiyyat güclü olmaq, onun orduya nə aidiyyatı var, onun sosial sahəyə nə aidiyyatı var və s. düşünülə bilərdi. Amma bugün bu söz bütün anlamında, bütün anlayışıyla biz şahid olduq ki, nə qədər dəqiq bir vizyondur. Hər şey iqtisadiyyatdan başladı. Ulu Öndər, bilirsiniz, 91-ci ildə müstəqillik qazanmışıq, amma bir dövlət olaraq təşəkkül tapma prosesi, dövlətçiliyin formalaşması prosesi Ulu Öndərin hakimiyyətə gəlişindən sonra başladı, 93-cü ildən sonra. Və o dövlətçilik strategiyasının əsası qoyuldu və bir nömrəli baxış da iqtisadiyyatla bütün digər problemlərin, eyni zamanda suverenlik probleminin, müstəqil xarici və daxili siyasətin həyata keçirilməsi, konstitusiyamızda elan olunmuş sosial dövlət məqsədinə çatılmasının əsasında iqtisadiyyatın düzgün idarə olunması qoyuldu və bu düzgün idarə etmə ilə bugün Azərbaycan həm sosial dövlətdir, bugün Azərbaycan həm suveren dövlətdir, həm beynəlxalq aləmdə müstəqil xarici siyasət yürüdə bilən dövlətdir. Dünyadan iqtisadi cəhətdən heç bir beynəlxalq maliyyə təşkilatından asılı olmayan bir qüvvədir. Və artıq nəinki regional gücdür, artıq beynəlxalq aləmdə sözünü eşidiləsi dövlətlərdən biridir. Bu vəziyyətə gəlmək, əlbəttə bu dediyim qədər, bu cümlələri işlətdiyim qədər sadə bir proses deyil. Bu böyük bir idarəetmə məktəbidir. Bu Ulu Öndərin məktəbidir, bu Cənab Prezident İlham Əliyevin uğurlu idarəetməsidir və bu strateji idarəetmə, bu strateji vizyon düşünürəm ki, bizim hər birimiz üçün, istər dövlət sektorunda, istər özəl sektorda çalışan idarəetmə mənsubları üçün bir roldur, bir modeldir və biz bunu fürsət düşdükcə tədqiq etməliyik, araşdırmalıyıq, öyrənməliyik və öz işimizdə hansısa komponentlərində istifadə etməliyik. Bu münasibətlə zirvə marafonuna qoşulan hər bir həmkara, hər bir şəxsə təşəkkürümü bildirəm və onlara uğurlar arzu edirəm. Eyni zamanda 10 may münasibəti ilə hər birimizi təbrik edirəm və Konstitusiya ilimiz, suverenlik ilimizin 5 illik münasibəti ilə hər birimizi təbrik edirəm. Uğurlar hər birinizə təşəkkürlər.